Salam uşaqlar, mən bu videoda sizin üçün bir məsələnin izahını verəcəm. Məsələmiz belədir. Bizim deməli 720, 216 və 288 sm uzunluğunda dəmirlərimiz var. Və bizə deyir ki, bu dəmirlərin hər birini bərabər ölçüdə kəsmək lazımdır və neçə dənə dəmir parçası alınır. Birinci bunların əbubunu tapmaq lazımdır. 3 dənə ədədimizin yazırıq əbub 720, 216 və 288. 720 sadə vurğulara ayırırıq. 722 sadə ədəddir. 2-yə böləndə 360 edir. 360-ı 2-yə böləndə 180 edir. 180-i 2-yə böldükdə 90. 90-ı 2-yə böldükdə 45. 45 artıq 2-yə bölünmür. Növbəti sadə ədədimiz 3-dür. 3-ə böldükdə 15. 15-i 3-ə böldükdə 5. Və 5 3-ə bölünmür. 5 özü sadə ədəddir. 5-ə bölündükdə 1. Növbəti ədədimiz 216-dır. 216-nı 2-yə böldükdə 108. 108-i 2-yə böldükdə 54. 2-yə böldükdə 54, 27. 27 2-yə bölünmür. Növbəti sadə ədəd 3-dür. 3-ə böldükdə 9. 9-u 3-ə böldükdə 3. 3-ü isə 3-ə böldükdə 1. 288 2-yə böldükdə 144, 2-yə böldükdə 72, 2-yə böldükdə 36, 2-yə böldükdə 18, 2-yə böldükdə 9, 9 artıq 2-yə bölünmür, 3-ə böldükdə 3, 3-ə böldükdə 1. Əbubu tapmaq üçün isə 3 ədədin hər üçündə olanları seçirik, ortaqları. Yəni, baxın 2, burada da var, bu ədəddə də var, bu ədəddə də var. Daha sonra növbəti 2 yenə üçündə də var, 2. Daha sonra növbəti ədədimiz yenə 2-dir. Hər üçündə var. Daha sonra artıq 2-lər bitdi. 3-lərə baxırıq. Bəli, 3 baxın, hər üçündə var. 3-lərimizi dairələyirik. Yenə 3 var. Bütün ortaq ədədləri seçdik. Ortaqları seçdikdən sonra isə əbubu tapanda həmin bu ədədləri seçdiklərimizi bir-birinə vurmalıyıq. Bərabərdir. Deməli 2, 2, 2. 3 dənə 2-miz var və 2 dənə də 3-ümüz var. Cavab edəcək 4, 8, 24, 72. 72 bizim əbubumuzdur. Yəni, həmin o parçaların uzunluqlarıdır. Bizə lazımdır. Desəydik ki, parçaların uzunluğunu tapın 72 idi cavab. Amma deyir ki, həmin parçadan neçə dənədir? Bunun sayını tapmaq üçün isə bu ədədlərin hər birini tapılmış əbuba bölməliyəm. 720-ni əvvəlcə böləcəm 72-yə, sonra 720-ni deyil. Daha sonra digər ədədimiz 216 idi. Böləcəm yenə 72-yə, o birisi ədədimiz isə 288-dir. Yenə böləcəm 72-yə. Cavablarımı tapıram. 720 72-yə böləndə 10, 216-nı 72-yə böləndə 3, 288-i 72-yə böləndə isə 4 edir. Və bu tapdığım cavabları isə toplamalıyam. Çünki deməli 720 sm olan dəmiri neçə yerə bölüblər? 10 yerə bölüblər, hərəsinin uzunluğu 72 sm-dır. 216 olanı 3 yerə bölüblər, hərəsinin uzunluğu 72 sm-dır. 280 olanı 4 yerə bölüblər, hərəsinin uzunluğu 72-dir. Yenə bunları toplayıram ki, sayını tapım. 4 cavab edəcək, bu da 17. Deməli 17 dəmir parçası var.